Vaxtınız xeyir, bax bu gördüyünüz həyətdir, amma üstü bulaqlıdır. Gəlin keçək iç təqdimatını evin tanış olaq. İki otaqdan ibarətdir. İsitmə sistemi də, kombi hazırda, radiatorunu da gördünüz. Keçək otaqlarla tanış olaq. Özü də əşyalı satılır. Evdə nə görürsünüzsə, qiyməti daxildir. Qiyməti çox münasib qiymətə. Çox əla, səliqəli evdir. Qiymət də cəmi 37 min manata təklif olunur. Hazırda evin qonaq otağını görürsünüz. Burada mətbəx hissəsidir. Mətbəx mebeli də yığılıb. Çəkilişdə hər hansı bir qüsurlar olsa üzrlü sayın. Keçək yataq otağını da göstərək. 37 min manata dayanacağı 70-80 metr, maksimum 100 metr məsafə. Xırdalan şəhərində. Əgər pulunuz çatmazsa, müəyyən hissəsini ödəyib qalanını kreditə də salmaq olar. Təşəkkürlər.